Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı siyasi şərhçi Şahin Cəfərlidir. Şahin bəy, xoş gəlmisiniz studiyamıza. Salamlayırıq sizi. Şahin bəylə, biz regionda baş verən siyasi proseslər barəsində danışacağıq. Elə ilk öncə son vaxtlar maraqlı proseslər gedir, amma maraqlı da şərhlər verilir bu proseslərə. Mən sizin özünüzdən, sizin baxışlarınızdan öyrənmək istəyirdim ki, regionda nə baş verir bu barədə bir qədər sizin görüntülərinizi, sizin görüşünüzü öyrənək daha doğrusu. Buyurun. Regionda çox tərəfli əməkdaşlıq formatlarının son vaxtlar aktuallaşdığını biz müşahidə eləməkdəyik. Bilirsiniz ki, Azərbaycanın iştirak elədiyi çox tərəfli formatlar artıq mövcud idi. Azərbaycan, Türkiyə, Gürcüstan formatı Bəli. Çox effektiv formatı və xeyli müddətdir gündəmdədir. Azərbaycan, Türkmənistan, Türkiyə formatı mövcuddur və bu formatda da, format çərçivəsində də müəyyən proseslər, inteqrasiya xarakterli proseslər davam edir. Lakin Azərbaycan Prezidentinin İrana səfərindən sonra biz yeni bir sanki yeni bir formatın gündəmə gəldiyini müşahidə elədik. Bu da Azərbaycan, İran və Rusiya formatıdır. Xüsusən də Azərbaycan Prezidentinin səfərindən sonra hər üç ölkə arasında dialoqun sanki intensivləşməsi, xüsusən də Rusiya Prezidenti Putinin Azərbaycan Prezidentinə ardıcıl iki dəfə zəng etməsi və bundan sonra Azərbaycan, İran, Rusiya Xarici İşlər Nazirlərinin görüşünün keçirilməsi haqqında razılığın açıqlanması bu üç ölkə arasında da yeni bir iqtisadi və yaxud da siyasi xarakterli əməkdaşlıq formatının qurulması ərəfəsində olduğumuzu söyləməyə müəyyən əsaslar verir. Düzdür, bu barədə hələlik əlimizdə ciddi informasiyalar yoxdur. Bilirsiniz ki, bu görüşlər və telefon danışıqları haqqında yalnız ümumi xarakterli müəyyən məlumatlar verildi. Yəni, konkret yəni, heç bir bilgi verilmədi. Nə bizim tərəfimizdən, bizim hökumətin tərəfindən, nə də Rusiya tərəfindən hər hansı konkret bilgi verilmədi. Lakin prosesləri müşahidə edəndə bu qənaətə gəlmək olur ki, sanki bu üç ölkə arasında da hansısa bir əməkdaşlıq formatı qurulmaqdadır və yaxud da bunun qurulması müzakirə olunur. Yəni, bunu söyləmək olar. Şahin bəy, bir il öncə, təxminən bir qədər əvvəl dövrlərdə Rusiya, Azərbaycan, Türkiyə birləşməsi barəsində yazılar gedirdi mediyada. Ancaq, yaxınlaşması. Yaxınlaşması, bəli. Hətta belə bir birliyin olacağı barəsində də məlumatlar gedirdi. Ancaq bu məsələ yarıda qaldı, deyə bilərik. Çünki məlum Suriya məsələsində Rusiya ilə Türkiyənin üz-üzə gəlməsi və Türkiyənin Rusiya təyyarəsini vurmasından sonra bu birlik elə orada da o söhbətlər yığışdırıldı və hətta münasibətlər daha da soymağa başladı. Siz toxundunuz Rusiya, Azərbaycan Prezidentinin İrana səfərindən sonra bəzi mətbu orqanları Rusiya, İran və Azərbaycan birləşməsi haqqında yazmağa başladılar. Amma biz bu günlərim tamam başqa bir şeylər oxuyuruq. Rusiya, İran və Türkiyə birləşməsi barəsində yazılar gedir. Sizcə bunların hansı Rusiya, İran, Azərbaycan yoxsa Türkiyə, İran, Azərbaycan birliyinin və yaxud da yaxınlaşmasının reallaşması daha real görünür? Türkiyə, İran, Azərbaycan və o birisi necə olur? Rusiya, İran, Azərbaycan yoxsa Türkiyə, İran, Azərbaycan birləşməsinin? Təbii ki, burada hər dövlətin özünün ayrıca maraqları var. Rusiya marağı nədən ibarətdir? Rusiya istəyir ki, mümkün qədər Azərbaycanı avrointeqrasiya proseslərindən saxlasın. Yəni, düzdür, Azərbaycan Avropa ilə iqtisadi əlaqələri daha da inkişaf eləməkdədir. Xüsusən sonuncu bu Cənub Qaz Dəhlizi haqqında bu proyektin reallaşması Azərbaycan Avropa ilə iqtisadi əlaqələrinin daha da dərinləşməsinə səbəb olacaq. Lakin Rusiyanı əsas narahat edən siyasi inteqrasiyadır. Yəni Azərbaycanın Avropaya siyasi inteqrasiyası və eyni zamanda Avroatlantik strukturlara, NATO-ya Azərbaycanın inteqrasiyası mümkün qədər əngəlləməkdən ibarətdir və Rusiyanın marağı Azərbaycanla bağlı əsasən bundan ibarətdir. İranın marağı nədən ibarətdir? İran, bilirsiniz ki, son dövrlər çox həddən artıq aktiv xarici siyasət yeridir. Yaxın şərqdə xüsusən proaktiv xarici siyasət aparmaqdadır və İranın da marağı bundan ibarətdir ki, o hazırda formalaşdırmaqda olduğu müəyyən bir şiə qurşağı var. İran, İraq, Suriya, yəni Əsəd rejimi, İran-İraq-Suriya xətti. Bu şiə qurşağına mümkün qədər Azərbaycanı da
daxil etmək yox, yəni Azərbaycanı da elə bil sanki öz nüfuz dairəsinə daxil etməkdən ibarətdir İranın marağı və təsadüfü deyir ki, Azərbaycan prezidentinin son İrana səfərində də, xüsusən ali dini lider Xamneyi ilə Azərbaycan prezidentinin görüşündə də Xamneyi tərəfindən bu məsələ müəyyən qədər gündəmə gətirildi və Azərbaycan prezidentinə bu Şiyə müsəlmanlarına qayğı göstərməsi tövsiyə olundu Xamneyi səviyyəsində. Yəni İranın marağı da bundan ibarətdir. Azərbaycanın marağı nədən ibarətdir? Azərbaycan mümkün qədər Azərbaycan hakimiyyəti mümkün qədər öz müstəqilliyini qoruyub saxlamağa çalışır. Eyni zamanda Azərbaycan hakimiyyəti mürəkkəb bir coğrafiyada Azərbaycanın yerləşdiyini anlayaraq, dərk edərək mümkün qədər Rusiyanın eyni zamanda İranın öz aqressiyasını öz üzərinə cəmləşdirməməyə çalışır. Yəni Rusiya və İran kimi agresiv bölgə, regional dövlətlərin agressiyasını Azərbaycanın üzərinə yayındırmağa çalışır. Azərbaycan hökumətinin marağı bundan ibarətdir. Eyni zamanda Azərbaycan regional inteqrasiya, iqtisadi xarakterli inteqrasiya proseslərində də iştirak eləmək istəyir, lakin öz müstəqilliyini qorumaq şərti ilə. Yəni, hər hansı Avrasiya iqtisadi birliyinə qoşulmaqdan söhbət getmir və yaxud da İranla daha dərin inteqrasiyadan söhbət getmir. Sadəcə olaraq Azərbaycan hökumətinin marağı mümkün qədər müstəqilliyini saxlamaq və belə bir mürəkkəb regionda bu manevrləri davam elətdirmək. Yəni bir növ əvvəlki o balans siyasətinə Azərbaycan hakimiyyəti sadiqdir və bunu davam etdirmək istəyir. Və təbii ki, Türkiyəyə gəldikdə isə Türkiyə ilə münasibətlərin də inkişafında Azərbaycan maraqlıdır və bu xətti davam etdirir. Balanslaşdırma siyasətinə toxundunuz. Azərbaycan illərdir bəyan edir ki, biz balanslaşdırılmış siyasət həyata keçiririk. Ancaq bir çox ekspertlər, politoloqlar, siyasi şərhçilər artıq Azərbaycanın bu balanslaşdırma siyasətinin artıq özlərinin belə deyək də pis vəziyyətə qoyduğunu deyirlər. Azərbaycan bu siyasətlə özünü pis vəziyyətə qoyub. Onlar bildirirlər ki, Azərbaycan indi ortada qalmış kimi görünür. Onlar misal çəkirlər Avropa Birliyi ilə və yaxud da ki, Rusiya, Qərblə Rusiyanın arasında balanslaşdırılmış siyasət. Azərbaycan artıq son vaxtlar odur ki, mövqe qoymalıdır ortalığa. İkisindən birini seçməlidir. Və yaxud da ki, Rusiya-Türkiyə məsələsində də Azərbaycan mövqe qoymalıdır ortalığa və bugünkü durumda düşməməli deyirlər. Onlar deyirlər ki, birmənalı olaraq Azərbaycan Türkiyənin yanında olmalı idi. Amma görünür, Azərbaycan hakimiyyəti hələ bu addımı atmaq niyyətində deyil. Nə düşünürsünüz? Siyasi şərhçilərin dediyi ilə razılaşırsınızmı? Azərbaycan ortada qalmış kimi görünürmü? Yəni, balans siyasəti son illərə qədər effekt verib. Yəni, Azərbaycan hakimiyyətinin istər Heydər Əliyev dövründə, istərsə də Heydər Əliyevdən sonra İndiki prezident tərəfindən yeridilən həmin o siyasət son illərə qədər effektiv olub, yəni bizim də müşahidə elədiyimizə görə. Lakin dünyada geosiyasi proseslərin inkişafı nəticəsində artıq belə bir vəziyyət yaranıb ki, əvvəlki o siyasət, yəni belə deyək, əvvəlki effekti vermir. Və artıq o rəqib tərəflər, geosiyasi rəqabətdə o böyük güclər seçim tələb eləyir. Bəli. Lakin Azərbaycan hakimiyyəti bu seçimi eləməkdə tələsmir. Yəni, müşahidələr onu göstərir ki, bu seçimi eləməkdə tələsmir və seçim eləyərsə ona müəyyən təhlükələrin yaranacağını dərk edir, yaranacağını gözləyir. Ona görə də hələlik o əvvəlki balans siyasətini biz davam etdiyini görürük. Yəni, xüsusən də siz də yadınızdadır, ötən ilin ikinci yarısında Azərbaycan-Rusiya yaxınlaşması müşahidə olundu və hətta bir çox şərhçilər bildirirdilər ki, artıq Azərbaycan Rusiyanın xeyrinə seçim eləyib, strateji seçim eləyib. Bəli, belə fikirlər var idi. O sosial şəbəkələrdə davam edən o müzakirələrdə mən o vaxtda bildirirdim ki, hələlik Azərbaycanın hər hansı seçimindən söhbət getmir. Amma gedişat belə deyirdi. Çünki, bəli, Azərbaycan-Rusiya yaxınlaşması həddən artıq intensivləşmişdi və doğrudan da belə bir fikirlərin əsası var idi ki, artıq Azərbaycan-Rusiya meyillənməkdədir. Həm daxildəki proseslər bunu deməyə əsas verirdi, çünki qərb yönümlü insanların bir-bir səbəbdən çıxarılması. Qeyri-hökumət sektorunda və mediada qərbə yaxın insanların müəyyən qədər sıradan çıxarılması, həbsləri və s. bunlar da müəyyən əsas yaradırdı ki, Azərbaycan hakimiyyətinin artıq Rusiyaya meyilləndiyini və Rusiyanın xeyrinə strateji seçim elədiyini söyləyək. Prezident administrasiyasının rəhbəri Ramiz Mehdiyevin birbaşa həmin o insanlara mesaj göndərməsi, 5-ci kolon adlandırması yazılarında var idi. Və sonra Rusiya səfəri. Bəli, bəli. Bütün bunlar əsas yaradırdı o cür fikirlərə. Lakin mən onda da
o cür fikirlərə etiraz edirdim ki, strateji seçimin müəyyən şərtləri var. Yəni, təhsil bəyanatlarla, hansısa görüşlər keçirməklə strateji seçim olmur. Bu seçimin, yəni bu siyasətin özünün müəyyən bir müqavilə hüquq bazası olmalıdır. Yəni, məsələn, Azərbaycan əgər Avrasiya İqtisadi Birliyinə qoşulmaq üçün bir prosesə başlasa, bəli, onda demək olar ki, artıq Azərbaycan seçimini elədi və Rusiyaya yaxınlaşmaqdadır. Lakin belə bir addım atılmadı və belə bir meyil də yoxdur Azərbaycan hakimiyyəti tərəfindən. Eyni zamanda Azərbaycan... Azərbaycan ikinci variantı əl attı. Həmin o Rusiya, Türkiyə, Azərbaycan birləşməsi versiyası həmin dövrlərdə ortaya çıxmışdı. Və belə fikirlər də var idi ki, Azərbaycan Avrasiya Birliyinə qoşulmamaq üçün vasitəçilik rolunu oynayır. Türkiyə, Rusiya özləri ayrıca bir Azərbaycanda daxil olmaqla ayrıca bir birlik yaratmaq istəyirlər. Yəni, Türkiyə-Rusiya yaxınlaşmasının müşahidə olunduğu illərdə belə bir təsəvvür var idi ki, bundan Azərbaycan da faydalanacaq, xüsusən Qarabağ məsələsinin həllində bu Türkiyə-Rusiya yaxınlaşmasının bizə xeyri olacaq və s. Amma biz bunu görmədik. Rusiya-Türkiyə öz arasında yaxınlaşdı, iqtisadi əlaqələr dərinləşdi, amma bunun Azərbaycana hər hansı real nəticə vermədi. Ola bilsin ki, bəli, Azərbaycan üçün də bu müsbət bir atmosfer yaradırdı Rusiya ilə münasibətlərdə. Lakin bunun real nəticəsini biz görmədik. Ona görə də Türkiyə-Rusiya yaxınlaşmasının Azərbaycana təsirləri haqqında, müsbət təsirləri haqqında mən danışanlarla çox razı deyiləm. Seçim məsələsinə gəldikdə isə, Azərbaycan Rusiyanın xeyrinə seçim eləmədi, hələ də eləməyib. Amma eyni zamanda Azərbaycan Qərbin xeyrinə də seçim eləmədi və belə görünür ki, qəti seçim eləməkdə hələ tələsmir. Düzdür, Azərbaycan bayaq da qeyd elədik, Qərblə münasibətlərini son vaxtlar yenidən aktivləşdirməkdədir. Xüsusən bu proses ötən ilin sonlarına yaxın Amerika Milli Təhlükəsizlik Şurasının bir nümayəndəsi bura səfər elədi, bilirsiniz ki. Bəli. Azərbaycan prezidenti ilə görüş keçirdi. O görüşdən sonra həmin görüşə qədər bayaq dediyimiz o Azərbaycan hakimiyyətinin Rusiya meyillənməsi prosesi davam edirdi və Azərbaycanda yadınızdadırsa anti-qərb təbliğatı gedirdi. Lakin o görüşdən sonra bu proses demək olar ki, dayandı. Yəni anti-qərb ritorikasından hakimiyyət vaz keçdi və yenidən sanki Qərblə münasibətləri düzəltməyə, bərpa eləməyə çalışdı və görünür ki, həmin görüşdə müəyyən razılıqlar əldə olunub ki, bundan sonra Azərbaycan hakimiyyəti real addımlar atdı və Qərblə yenidən əvvəlki o yaxınlığını bir növ bərpa elədi və bunun da nəticəsi kimi bu son həftələrdə Cənub Qaz Dəhlizi layihəsinin biz reallaşmasını gördük. Azərbaycan Qərb münasibətləri ilə bağlı dediniz. Mən həmin məsələlər bir qədər xronoloji ardıcılıq vermək istəyirəm. Ötən həftə bilirsiniz ki, Qərbin iki nüfuzlu təşkilatının iki nümayəndəsi Azərbaycana gəlmişdi. Söhbət Pedro Agramunt, Avropa Şurası Parlament Asambliyasının sədri prezidentindən gedir. Digəri isə Avropa Birliyinin vitse prezidenti, Avropa İttifaqının vitse prezidenti Mogherinindən gedir, xanım Mogherinindən gedir. Onlar Azərbaycana gəlmişdilər və Azərbaycanın, bu ərəfədə həm də onu xatırlamaq lazım ki, Azərbaycan prezidentinin İranın səfərindən sonra Vladimir Putin birbaşa Azərbaycan prezidenti ilə əlaqə saxlamışdı, amma sizin dediyiniz kimi danışıqların nə barədə olduğu barəsində biz xəbərsiz qalmışdıq, məlumat verilməmişdi. Deyilənə görə 2-3 dəfə məlumatlarda belə gedirdi, 2-3 dəfə həmin həftə ərzində əlaqə yaratmışdı. Və bundan sonra baş verən ABŞ-ın Azərbaycandakı səfirinin Robert Sekutanın yazısı, məqaləsi və onun ardınca Siyavuş Novruzovun bir növ mətbuatda gedən ona cavabı bizim qərblə küsməmişdik ki, barışaq deyə bir mesajı. Amma sizin dediyiniz kimi, bütün bunların olmasına baxmayaraq belə görünür ki, Azərbaycan hələ ki seçim etmək niyyətində deyil. Tələsmir seçim etməyə, sizin dediklərinizdən də belə çıxar və görünən də budur ki, seçim etməkdə tələsmir. Amma gecikmirmi ki, Azərbaycan? Yəni, eldən bir misal var, bir əldə iki qarpız tutmaq olmaz və bir qızın iki adaqlısı ola bilməz. Yəni, manevr imkanlarının sanki daraldığı müşahidə olunur. Bəli. Amma yenə də Azərbaycan hakimiyyəti mümkün qədər o əvvəlki siyasəti davam etdirmək istəyir. Yəni, bayaq da qeyd elədiyim kimi, o qəti seçimin ona müəyyən təhlükələr yaradacağını düşündüyü üçün o əvvəlki siyasəti mümkün qədər hələ də davam etdirmək fikrində. Yəqin Azərbaycan hakimiyyəti onu da başa düşür ki, belə də gedə bilməz. Son anda hansısa bir qərarı verməlidir? Gecikmə anında olmaması üçün hansısa addımlar atmalıdır? Mən düşünürəm ki, Qərb tərəfi də
Azərbaycanın bu siyasətinə müəyyən anlayışla yanaşmaqdadır. Düzdür, təbii ki, Qərb istəyirdi ki, Azərbaycan Qərbin xeyrinə seçim eləsin və Avropa İttifaqı ilə o assosiasiya sazişini imzalasın. Lakin regiondakı durum və Rusiyanın xüsusən istər Ukraynada, istərsə də Ukraynadan sonra Suriyadakı addımları göstərir ki, Rusiyanın bu aqressiyası qarşısında Azərbaycan kimi kiçik və zəif ölkənin bu siyasəti anlaşılandır. Yəni, mən Qərbin, Washingtonun, Brüsselin Azərbaycanın bu siyasətinə müəyyən dövr üçün yenə də əvvəlki kimi anlayış göstərəcəyinə inanıram. Çünki yəni Rusiya kimi bir dövlətin aqressiyasını Azərbaycan üzərinə çəkmək bu mərhələdə heç də yəni Qərbin də maraqlarına uyğun deyil. Amma bir tərəfdən də baxdıqda Rusiya artıq zəifləməyə başlayıb. Həm bu sanksiyaların nəticəsində, həm dünyadakı mövqeyi baxımından xeyli zəifləyib. Yəni iqtisadi cəhətdən təbii ki zəifləmə var, geriləmə var. Eyni zamanda hətta bəzi proqnozlara görə 2017-ci il Rusiyanın parçalanma ili ola bilər deyə belə ekspertlər belə də şərh verirlər. Mən o qədər yəni ağır nəticələrin olacağını düşünmürəm. Yəni heç Qərb özü də maraqlı deyil ki, Rusiya parçalansın. Çünki Rusiya çox nəhəng dövlətdir. O parçalansa onun yerinə nə ortaya çıxacaq və yaxud da Rusiyanın nüvə silahları kimin əlinə keçəcək. Yəni bu cür məsələlər var. Ona görə Qərb özü də maraqlı deyil Rusiyanın dağılmasında, amma Rusiyanın zəifləməsi prosesi davam edir. Lakin Rusiyanın zəifləməsi hələ Kremlin öz aqressiv siyasətindən vaz keçməsi mənasına gəlmir. Əksinə, Rusiya zəiflədikcə sanki Kremlin aqressiyası da artmaqdadır. Yəni, özünü müdafiə mövqeyinə keçərək daha aqressiv münasibət göstərir və bayaq mən qeyd elədim ki, Qərb hələ Azərbaycanın qəti seçim eləməməsini anlayışla qarşılamaqdadır. Bunu bir nümunəsini Gürcüstanın timsalında da görmək olar. Bilirsiniz ki, Gürcüstan NATO-ya inteqrasiya siyasəti yeridir və bu məsələdə Azərbaycandan xeyli qabaqdadır. Gözlənilirdi ki, Gürcüstana bu il keçiriləcək NATO-nun Varşava sammitində üzvlük üçün fəaliyyət planı veriləcək. Bilirsiniz ki, üzvlük üçün fəaliyyət planı NATO üzvlüyündə artıq son mərhələdir. Bu plan hansı ölkəyə verilirsə, həmin ölkə artıq bir müddət sonra yaxın perspektivdə NATO-ya üzv olur. Lakin Qərbdən belə bir açıqlama gəldi ki, xüsusən Amerikalılardan açıqlama gəldi ki, hələlik bu mərhələdə Gürcüstana bu planın verilməsi məqsədə uyğun deyil. Onlar bunu belə izah elədilər ki, Gürcüstanı bu mərhələdə Rusiyanın daha artıq aqressiyasından qorumaq lazımdır. Yəni Gürcüstana fəaliyyət planı verilərsə, bu Rusiyanı qəzəbləndirə bilər və Rusiya hansısa Gürcüstana qarşı yeni bir addımlar ata bilər. Bilirsiniz ki, Rusiya qoşunları hazırda Cənubi Osetiyadadır və onların mövqələri ilə Gürcüstan paytaxtı Tbilisi arasındakı məsafə 100 kilometrdən də azdır. Bəli. Və Rusiyanın da hazırki vəziyyətində, yəni Putindən hər cür proqnozlaşdırılmayan addım gözləmək olar. Ona görə Qərb, amma Gürcüstan seçimini eləyib. Gürcüstan bunlara seçimini eləyib təbii ki, eləyib. Amma yəni onu demək istəyirəm ki, yəni Qərb Rusiyanın istər aqressiyası, tüm riskləri göz alaraq, yəni tüm prosesləri göz alaraq, Rusiyanın maraqlarını da müəyyən qədər nəzərə almaq şərtindən ehtiyatlı siyasət yeridir. Gəlin bir qədər yəni Azərbaycan beyni ilə düşünək. Azərbaycan Qərbə tərəf seçim etsə, Rusiyanın tutalım ki, hansısa bir gözlənilməz sizin dediyiniz kimi addımları ilə qarşılaşa bilər və ən azından Qarabağ problemi var. Bəli. Qarabağ problemindən hansısa bir formada istifadə edə bilər Rusiya. Və bu Azərbaycanın suverenliyinin, bəlkə də elə müstəqilliyinin təhlükə altına düşməsidir. İkinci bir tərəfdən, əgər Azərbaycan Rusiya tərəfə seçim etmiş olsa, onda Qərb Azərbaycandan demək olar ki, əlini çəkmiş olsa, bu da yenə də Azərbaycanın müstəqilliyinin təhlükə altına düşməsi deməkdir. Rusiya həmin yəni Azərbaycan Rusiya seçim etmiş olsa, Azərbaycanı tamamilə ələ götürməyə çalışacaq. Bəli. Yəni hər iki yol, hər iki yol və müstəqilliyin təhlükəsi deməkdir. Bəli. Və bütün bunları niyə gözə almır Azərbaycan hakimiyyəti və artıq seçimini niyə etmir? Yəni əslində bu sual sizə ünvanlanmalı deyil, amma yəni sizin baxışlarınızda bilmək maraqlı olardı. Yəni Azərbaycan hakimiyyəti də sizin bayaq dediyiniz məsələləri nəzərə alır. Yəni bir tərəfdən Rusiyanın xeyrinə seçim eləsə, Qərbi itirəcək və Qərbi itirmək də çox bilirsiniz ki, müasir dünyada aparıcı rol məhz Qərb dövlətlərinə məxsusdur. Həm də Rusiya Azərbaycanı qamarlayacaq. Bəli, eyni zamanda Azərbaycanın iqtisadi əlaqələri də daha çox Qərblədir. Azərbaycanın neft borusu Qərbə çıxır, Azərbaycanın bundan sonra çəkəcəyi qaz boru xətti, TANAP və onun davamı kimi TAP kəməri yenə Qərbə yönəlib. Cənub qaz dəhlizi həmçinin. Bəli. Yəni
əsas münasibətlər qərblə bağlıdır. Lakin eyni zamanda Rusiyanın xeyrinə seçim eləmək sizin də dediyiniz kimi müstəqilliyin məhdudlaşması anlamına gəlir. Çünki yəni Ermənistanın timsalında biz bunu görürük. Həm də Rusiyanın məqsədini biz çox yaxşı bilirik. Yəni Ermənistanın timsalında görürük ki, Ermənistan Rusiya ilə inteqrasiya gedərək faktiki öz müstəqilliyini itirib və Rusiyanın bir növ faktiki Ermənistan bu regionda Rusiyanın bir uzantısıdır. Yəni Rusiyanın satellitidir, forpostudur. Yəni Azərbaycan hakimiyyəti biz düzdür, hökuməti çox tənqid edirik. Amma Azərbaycan hakimiyyəti heç də mən düşünmürəm ki, bu Ermənistanın vəziyyətinə düşmək istəsin. Yəni Azərbaycan hakimiyyəti mümkün qədər öz müstəqilliyini, istər dövlətin müstəqilliyini, istərsə bilavasitə özünün, öz yəni hakimiyyətin öz müstəqilliyini qorumaq istiqamətində siyasətini davam etdirməkdədir. Lakin eyni zamanda Qərbin xeyrinə qəti seçim eləməkdə bayaq qeyd elədiyimiz kimi Rusiyanın aqressiyasına səbəb olacağı üçün bu məsələdə hökumət ehtiyatlı mövqeddir. Yəni bu hökumətin ehtiyatıdır deyirsiniz. Amma yenə də Gürcüstan misalını gətirmək istəyirəm. Bir qədər əvvəl söhbət edirdiniz. Bütün bunları gözə alan Gürcüstan hakimiyyəti ayaqdadır və öz fəaliyyətində davam etdirir və uğurlu davam etdirir deyə bilərik. Yəni Gürcüstan da müəyyən itkilərə məruz qaldı Cənubi Osetiya məsələsində. Bilirsiniz ki, o 2008-ci ildəki müharibədən sonra Rusiya həm Abxaziyanı müstəqil dövlət kimi tanıdı, həm də Cənubi Osetiyanı müstəqil dövlət kimi tanıdı. Yeganə tanıyan dövlətdir. Bəli, yəni bu Gürcüstan üçün ciddi itkilərdir. Ukraynanın da itkilərini biz müşahidə elədik, Krımı itirdi və Donbasda separatçılıq ortaya çıxdı. İndi Azərbaycan hökuməti bundan artıq itirmək istəmir, belə deyək. Yəni, bir anlıq təsəvvür eləyək ki, Dağlıq Qarabağda Rusiya yenidən vəziyyəti gərginləşdirdi və müharibə yenidən başladı. Bu, Azərbaycan üçün çox böyük risklər özündə ehtiva eləyir. Azərbaycanın təhlükəsizliyi üçün çox ciddi risklər ehtiva eləyir. Eyni zamanda Azərbaycanın müstəqilliyi, suverenliyi üçün çox ciddi təhlükə mənbəyidir. Yəni, Azərbaycan hökuməti təbii ki, bunları gözə alaraq ehtiyatlı mövqət tutur. Eyni zamanda təbii ki, başqa bir səbəb də var. Qərblə daha çox inteqrasiya getmək, daha çox islahat deməkdir. Daha çox demokratikləşmə. Bax, elə bir çox ekspertlər deyirlər ki, hakimiyyət bundan qorxur. Daha çox bunlardan qorxur. Hakimiyyət ondan da ehtiyatlanır. Yəni, iki dənə ehtiyatlandığı təməl məsələ var. Birincisi təhlükəsizlik məsələsi, ikincisi də demokratiya məsələsi. Şahin bəy, yəni sizin proqnozlarınıza görə bu vəziyyət nə vaxta qədər davam edəcək? Azərbaycan nə vaxt qəti seçim etmək məcburiyyətində qalacaq? Valla, hələ ki, bir müddət davam eləyəcək. Əslində, yəni, Azərbaycan belə götürəndə daha çox qərb yönlü siyasət yeridir, nəinki Rusiya yönümlü. Bayaq da qeyd elədi. Belə görünür, amma doğrudan, amma belədir mi? Bütün iqtisadi əlaqələri qərblədir. Amma ancaq iqtisadi əlaqələr. Azərbaycan hakimiyyəti özü də açıq bəyan edir ki, biz Avrointeqrasiyanın tərəfdarıyıq. Hətta Avropa İttifaqına bilirsiniz ki, Azərbaycan yeni bir strateji tərəfdaşlıq haqqında müqavilə layihəsi təqdim edib. Onu da Azərbaycan hakimiyyəti imzalamaq istəyir. Qərblə münasibətlərdə yeganə problem demokratiya və insan haqları məsələsidir. Yəni, bizim hökumət deyir ki, biz sizlə hər cür əlaqələrə, hər cür münasibətə hazırıq, təki bizdən bu məsələləri tələb eləməyin. Və yaxud da daha yumşaq mövqət tutun bu məsələlərdə. Yəni, yeganə o maniyə Azərbaycan hakimiyyətinin qərblə münasibətlərində yeganə maniyə Azərbaycan hakimiyyəti üçün əsas maniyə bundan ibarətdir. Hər halda yəqin Azərbaycan hakimiyyəti başa düşür ki, qərb gəlmə Azərbaycanda demokratiya qurası deyil. Yəni, qərb də o məsələdə o qədər də, belə deyək də, yəni israrlı deyil. Düzdür, yəni demokratiya insan haqları məsələsini müntəzəm qaldırırlar, siyasi məhbusların buraxılması məsələsini müntəzəm qaldırırlar, lakin qərb üçün də hələlik birinci sırada demokratiya məsələsi birinci sırada dayanmır. Türkiyə artıq Avropa İttifaqı ilə buzları yavaş-yavaş əritməyə başlayıb. Artıq, səhv etmirəmsə, ötən gün bir saziş imzalandı və artıq bu uğurlu addım kimi Türkiyə tərəfi. İllərdir ki, bu barədə Türkiyə öz siyasətini bu tərəfə yönətmişdi, amma son illər bunun əksini görürdük. Hətta bir qədər belə kənardan baxdıqda Türkiyənin Avropaya bir forsu kimi də, acığı kimi də demək olardı buna. İllərdir biz sizin qapınızı döydük, siz bizə qapı açmadınız, indi biz sizə üz çeviririk. Belə bir görüntü var idi ortalıqda. İndi artıq yavaş-yavaş buzlar ərməyə başlayır. Bu məsələ ancaq Suriya məsələsinə görə demək, yəni Türkiyədən istifadə edib sonra yenə kənara atmayacaqlar ki. Yəni, Suriya məsələsi... Belə görünə bilərmi, belə ola bilərmi yəni? Suriya məsələsinin buna təsiri çox böyükdür. Bilirsiniz ki, Avropa İttifaqı ölkələri birdən-birə çox böyük bir qaçqın axınından üz-üzə gəldilər və bu qaçqın axını
Elə Türkiyənin özü də. Gözlənilmədən Avropanın ittifaqının artıq Avropa ittifaqı sisteminin mövcudiyyətinə real təhlükə yarattı. Hətta bilirsiniz ki, bir çox Avropa ittifaqı üzvləri yenidən sərhədləri bərpa eləməyə başladı. Və Şengen zonası deyilən məsələ faktiki ortadan qalxdı. Və bu məsələ artıq Avropa ölkələrinin həm təhlükəsizliyini təhdid eləməyə başladı, həm daxili o İsmail asayişini təhdid eləməyə başladı, həm Avropanın rifahını təhdid eləməyə başladı. Eyni zamanda bütövlükdə Avropa ittifaqının, Avropa ittifaqı sisteminin varlığına real təhlükə yarandı. Və bunun qarşısını almaq məsələsi bir saylı vəzifə kimi Avropalıların önündə dayanmışdı və bu məsələdə də Türkiyəyə Avropanın çox ciddi ehtiyacı yarandı. Yəni Avropa ittifaqı ilə Türkiyənin münasibətlərinin tarixində bəlkə də ilk dəfə idi ki, Avropalıların Türkiyəyə bu qədər ehtiyacı yaranırdı. Bəli. Və Türkiyədən xahiş edədilər ki, sən nə eləyirsən elə, tək bu qaçqınları buraxma, qaçqın axınını dayandır. Və Türkiyə də təbii ki, bu vəziyyətdən istifadə eləməkdədir. Yəni, öz Avropa üçün önəminin artmasını dərk eləyərək Avropada müəyyən güzəştlər qoparmaqdadır. Bilirsiniz ki, artıq Türkiyə vətəndaşları üçün viza rejiminin ləğvi reallaşmaq üzrədir və hətta artıq bu ilin yayında, yəni iyun ayından etibarən həmin vizaların ləğvi məsələsi gündəmə gəlib. Eyni zamanda Türkiyə bu qaçqınların ehtiyaclarını təmin eləmək üçün Avropa İttifaqından daha çox maliyyə yardımı alacaq. Yəni, əvvəl 3 milyard avro məbləğində bir yardım ayrılmışdı Türkiyəyə. İndi son danışıqlarda Türkiyə daha artıq məbləğ ayrılmasını istədi və Avropalılar da prinsipcə buna razılıq veriblər. Düzdə, hələlik rəsmi bir sənəd imzalanmayıb, amma Avropalılar buna razıdır. Eyni zamanda Türkiyənin Avropa İttifaqına üzvlüyü prosesi bilirsiniz ki, son illər dondurulmuşdu faktiki, yəni dayanmışdı. İndi Türkiyə bu proseslərdən istifadə edərək yenidən həmin o danışıqların buzunu əritmək və üzvlük müzakirələrinə yenidən başlamaq istəyir və Avropalılar da buna prinsipcə razılıq veriblər. Yəni bütün bu proseslər təbii ki, Suriya məsələsi və Suriya məsələsindən qaynaqlanan bu miqrant axınınla əlaqədardır. Heç də birdən-birə Avropalıların Türkiyəyə xüsusi sevgisi yaranmadı. Yəni, münasibət əvvəlki qaydada davam edir, lakin Avropanın Türkiyəyə ciddi ehtiyacı yarandı və bu yaxınlaşma prosesində Avropalılar da Türkiyənin müəyyən şərtlərini qəbul etmək məcburiyyətində qaldılar. Bir növ maraqlar toqquşur, bəli. Yəni, maraqlar toqquşmasından da Türkiyədə ilə Avropa Birliyi də hər ikisi uğurla istifadə etməyə çalışır və Azərbaycanın strateji tərəfdaşıdır Türkiyə. Bəlkə bu da bir qığılcım olar, belə deyək, ümid işıqı olar Azərbaycan üçün daha bir Avropaya tərəf, daha qərbə tərəf daha bir addım atmağa. Ola bilərmi? Təbii ki, ola bilər. Yəni, Türkiyənin siyasəti biz istəsək də, istəməsək də bizə çox ciddi təsir göstərir. Yəni, Türkiyə qardaş ölkədir. Azərbaycanın informasiya məkanında Türkiyə telekanallara xüsusi rola malikdir və Azərbaycan əhalisinin də Türkiyəyə münasibəti məlumdur. Ona görə Türkiyənin addımları, Türkiyənin siyasəti və yaxud da Türkiyədəki dəyişikliklər bizə də artıq təsir göstərməkdədir. Və bu baxımdan, yəni bizə də bunun, bu prosesin hesab edirəm ki, müsbət təsir olacaq. Ümid edək ki, olacaq. Təşəkkürümü bildirəm Şahin bəy. Studiyamıza gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün qonağımız siyasi şərhçi Şahin Cəfərli idi. Biz regionda baş verən proseslər barəsində danışırdıq. Aktual verilişi burada öz işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.